Bəs qidaların keyfiyyəti bizi qane edirmi? Keyfiyyət barədə heç danışmağa dəyməz. Keyfiyyət sıfırdır demək olar ki. Ən çox hansı qidalarda, yəni meyvə tərəvəzdir? Emal sənayesində tamamilə biabırçılıqdır. Burada çox sayda deməli, süni kimyəvi maddələr tətbiq olunur. Əvəzləyici, rəng verici, dad verici, tam nəzarətsiz. Buna heç kim nəzarət eləmir. Deməli, effekt verici maddələrdən, aldadıcı maddələrdən istifadə olunur. Bir növ qida əvəzinə qidanın imitasiyası təklif olunur. Bu, qidaya oxşadılmış bir məhsullardır. Emal sənayesi məhsullarının demək olar ki, 90% belədir. Qaldı ki, meyvə tərəvəz məsələsində tərəvəzlərin böyük bir hissəsi artıq onları tərəvəz adlandırma olmaz, yalnız forma olaraq qalıb. Onun nə faydalı qida dəyəri qalıb, nə dadı qalıb. Meyvələrdə hələ ki, bizim yerli meyvələrimizin bir çoxu deyək ki, yaxşıdır, təbiidir, sağlamdır, köhnədən qalma bağlarımız, ağaçlarımız var, hələ ki, olar. Taxıl paxlalılarda da artıq keyfiyyətdən danışa bilmərik. Bunlar artıq suldarlığın artmasına hesablanmış bir istehsaldır. Faydalıq dəyəri aşağıdır. Yəni, sadəcə əhalinin təminatına fikir verilir. O keyfiyyətsiz də olsa, məhsul çox olsun. Yəni, bu artıq gen modifikasiyasının, genetik terrorun, bioloji terrorun əsərləridir ortada. Bunlar gec partlayan bombalardır. Bioloji strukturun dəyişməsidir, insanın hüceyrələrinin dəyişdirilməsidir, eləcə də təbiətin dəyişdirilməsidir, dolayı yoluna canlı aləmi məhv edən bir şeylərdir. Deməli, bununla bağlı bizdə qida təhlükəsizliyi yoxdur Azərbaycanda, qida təhlükəsizliyi adında nəsə bir şey yoxdur. Belə bir formal bir şey var nəsə, amma bu yoxdur. Qida təhlükəsizliyi agentliyi bu məsələlərə riayət eləmir, yoxsa nəzarət eləmir? Ortada ümumiyyətlə bir şey yoxdur, qida təhlükəsizliyi agentliyi yoxdur. Biz qlobal qida terroru qarşısında müdafiəsizik. Ümumiyyətlə, heç bir ərzaqlara nəzarət yoxdur, sıfır səviyyəsindədir. Əksinə, qida təhlükəsizliyi agentliyi adında bir orqan var. Bu, var gücü ilə genetik modifikasiya olunmuş qidaların tətbiqinə çalışır. Necə ki, parlamentdə də bu qanunu keçirdilər, bizim uzun müddətlik mübarizəmizə baxmayaraq və bunu müdafiə etdilər. Halbuki, dünyada tamamilə dəqiq elmi şəkildə bu məhsulların zərərli bir qida terroru vasitəsi olduğu məlumdur. Bundan əlavə, təkcə GMO problemi deyil, saxta qidalar, kimyəvi qidalar, zərərli qidalar, vaxtı keçmiş qidalar bazarı başına götürüb, dükkanı başına götürüb və buna heç kim nəzarət etmir. Halbuki, əksər ölkələrdə bu məsələyə çox ciddi nəzarət var. Zərəri məhsul aşkar olunarsa, onun istehsalçısı və satıcısı çox ağır şəkildə cəzalandırılır. Ancaq biz Azərbaycanda belə bir şey görmürük. Azərbaycanda ancaq ucqar yerlərdə bir-iki xırda dükkanlar cərimə olunur, cəzalandırılır, kimsə balaca istehsal sexlərindən bir-iki dənə kampaniya xarakterli formal bir-iki dənə belə hallar olur ki, güya burada bir şey var işləyir. Amma bu yoxdur. Ona görə də əhali qalıb, demək, müdafiəsiz. İnsanlar özü özünü qorumalıdır. Yəni, bunun üçün də hamı belə çıxır ki, alim olmalıdır, savadlı olmalıdır, mütəxəssis olmalıdır ki, bunun tərkibi nədir, bu məhsul nədən düzəlir, harada kim yoxlamaq imkanda yoxdur, laboratoriyada yoxdur, müstəqil, bəlkə də biz yeganə ölkəyik ki, müstəqil laboratoriyada yoxdur. Hər hansı bir məhsulda mən şübhələnərsəm, onu aparıb hər hansı bir laboratoriyada yoxlamaq imkanım yoxdur. Aktiya verəcəksən, aktiya deyəcək ki, çox əladır, yüksək səviyyədə gözəldir, sənin bunu aydınlaşdırmaq imkanın yoxdur. Belə bir halda bircə ümid qalır ki, insanlar həddən artıq informasiyalı məlumatda olsun, həddən artıq ehtiyatda olsun, öz-özlərini qorusunlar. Hər istehsal malına, hər bir şey almasınlar. Əmin olduqları məhsulları alsınlar. Başqa yol yoxdur.